Türk dünyasının mədəniyyət paytaxtı Şuşada 1-ci Beynəlxalq Kulinariya Festivalı davam edir. Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə keçirilən festivalda müxtəlif ölkələrdən kulinarlar qonaqları ölkələrinin təamları ilə tanış edirlər. Daha ətraflı məlumatı bizdən yenidən birbaşa bağlantıda olan əməkdaşımız Ayşəm Rüstəmova çatdıracaq. Salam Ayşəm, festivalın bugünü nə ilə yadda qaldı? Buyurun. 7 may Şuşada Leysan və bugün 1-ci Kulinariya Festivalının 3-cü günü kimi əlamətdardır. Burada yağmura, yağışa baxmadan ab-hava festival əhval-ruhiyyəsi davam etməkdədir. Mən sizə bu pavilyonun içərisini göstərmək istəyirəm. Yağışdan qorunan insanlar yenə də öz təamlarını dadmaqdadırlar, iştiraklarını davam etdirməkdədirlər. Və yağış heç nəyə mane deyil, əksinə bu əhval-ruhiyyəni, bu coşkunu daha geniş, daha gözəl təqdim etməkdə sanki bir növ yardım. İnsanlar şəkil çəkir, insanlar bunu paylaşırlar sosial şəbəkələrdə. Hazırda elə bir qədər əvvəl sosial şəbəkələrə girən kimi elə birinci yerdə Kulinariya Festivalından bağlı paylaşımlardır. Yer alır, çünki dünyanın diqqəti buradadır. Kulinarların, dünya kulinariya mərkəzlərinin diqqəti məhz buradadır. Bu festival Azərbaycana turist cəlbi baxımından, Azərbaycanın işğaldan azad olunan torpaqlardakı dirçəlmə işini dünyaya təqdim etmək baxımından olduqca əhəmiyyətlidir. Stendləri göstərmək istəyirəm. Yağışa görə bəzilərinin önü qapadılıb, insanların yağışdan bağlı islanmasın deyə yeməklərə bir sıra hansı dəyişikliklər olmasın deyə üstü qapadılıb. Ancaq yenə də festival öz işindədir. Xoş gördük. Xoş gəlmişsiniz. Bu Avstriya pavilyonudur və Avstriya pavilyonunda xüsusilə həmin ölkəyə məxsus qidalar, təamlar nümayiş olunur. Biz üzünü görürük, xeyli xoş, gözəl görünür, ancaq adlarını bilmirik, məlumat verməyinizi xahiş edirik. Kartof supumuz var, şpetsel var, beşamel sosundan və günədoğu var. Bir də desertimiz var, saxır kek. Bu yeməklərin xüsusiyyəti fərqi nədən ibarətdir? Bu mətbəxə aid olmaz. Avstriya mətbəxinə aiddir, misal acılıdır mı, daha çox karbohidratdır, daha çox ətdir? Əmirli yeməklərdir, ət az olmalı. Aydındır. Bəs qonaqların marağı necədir sizin pavilyona? Keçməyən yoxdur, yəni gəlməyən yoxdur bura. Dadıb hansı geri dönüşləri edirlər? Ən çox şirniyyatımızı və şorbamızı bəyənirlər. Hamıya da bir-birinə məsləhət görürlər. Son olaraq sizin Şuşa haqqında təəssüratlarınızı öyrənmək istəyirəm. Şuşa bir möcüzədir. Hər gün gəzirik, gəzməklə bitmir. Həqiqətən çox gözəl sözlərdir. Şuşa bir möcüzədir və bu möcüzə şəhərindən, Azərbaycanın mədəniyyət paytaxtından bu yağmurlu gündə festival ab-havasını, festival gündəliyini sizə təqdim etməkdə davam edəcək. Burada xarici ekspertlər var, burada xarici jurnalistlər var, blogerlər var. Təsəvvür edin, bizim bu 4 günlük festivala bəlkə də 44 gün, 444 gün bu haqda danışılacaq. Çünki bu mədəniyyət paytaxtındakı bu festival kulinariya baxımından, turistlərin cəlbi baxımından olduqca əhəmiyyətlidir. Yaponiya mətbəxinin, Yaponiya stendinin qarşısındayım, pavilyonunun qarşısındayım. Bu pavilyon da yağışa görə üstü örtülüb. Ancaq yəqin ki, məlumat verərsiniz. Nələriniz var, qonaqların fikirləri nədir bu haqda? Buyurun. Salam, xoş gördük. Nəyiniz var, siz insanları nə ilə qarşılayırsınız? Biz insanları Yaponiya mətbəxinin ən məşhur olan çiğ balığı, sashimi, makilər və suşilərdən qarşılayırıq. Dünən sizin pavilyonda mən bir yaşıl çay dadım. Demək olar ki, axşama qədər yorulmadım. Fikirləşirəm ki, o yaşıl çayın kəraməti idi. Bəli, ola bilər. Çünki neçə ildə onlar onu təkrarlayırlar. Yəqin ki, o çayın böyük əhəməti var. Və bugün Yapon mətbəxinin Şuşada olması bizim üçün çox əlamətdardır. Şuşa özü əlamətdardır. Sizin bu haqda təəssüratlarınız necədir? Biz ilk öncə böyük minnətdarlığımızı bildirmək istəyirik Heydər Əliyev Fonduna və İdman Turizm Nazirliyinə ki, bu gözəl bir məkanda belə bu havada təşkil edib və biz hamımız bütün çalışıb, bütün potensialımızı ortaya qoyub dünyaya tanıtmaq istəyirik. Çox şadır. Yağış işinizə mani olmur ki? Azmaz. Ancaq xoş tərəfdən mani olur. Mən deyim ki, hava yağmurlu olsa da soyuq deyil, bu yaz yağışıdır. Və ona görə də insanlar işlərindədir. İnsanlar bu festivalın daha xoş, daha rəngarəng öz məqsədlərinə çatması üçün bütün işləri görməyi canla, başla öz fəaliyyətlərini davam etdirirlər. İndi isə Lənkəran Astara İqtisadi rayonunun qarşısındayım. Xoş gördük, yorulmayasınız. Necədir işləriniz? Çox sağ olun, şükür olar. Hər şey qaydasındadır. Şuşada Lənkəran mətbəxini təqdim edirsiniz. Nələriniz var və maraq necədir qonaqlar tərəfindən? Çox yaxşı qəbul olunur.
Çünkü qeyri-adi yeməklər olduğu için Lənkəranda sırf pişən yeməklər de var burada. Dəvənci toyuq Lənkə bağlıda hamısı örgəşib, ama elə yeməklərimiz de var ki, çox yerdə bilmirlər, çox yer bu dadmıyıb nə yeməklərdir. Yeni yemək, yemin dad olduğu için həqiqətən də müəyyən fərqli hisslər olur hamısında. Buyurun, baxa bilərsiniz yeməklərimizə. Və bir müşahidəmi bölüşmək istəyirəm. Deyim ki, xarici ölkələrin stendlərinin qarşısında sıxılıq bir qədər seyrək olsa da, məhz yerli mətbəxin qarşısında, bəlkə də ağız dadımıza daha uyğundur deyə, qonaqlar tərəfindən böyük bir sıxılıq var. İndi yağışa görə elə onlar da pavilyonun çardağının altındadırlar. Yağışdan qorunurlar, ancaq yeməyə davam edirlər, dadmağa davam edirlər. Nə idi bizə göstərdiyiniz? O yeməyin adı murğu turşudur. Toyuqla bişir, cəfəri ilə abqura, soğan və sonunda qoz səpilir onun tərkibinə. O dərəcədə turş olduğu üçün onun adı Uyğur turşdur. Turş toyuq deməkdir. Aydındır. Və yeməklər dadlı, əhval-ruhiyyə yüksək. Festival tam gücü ilə işinə davam edir. Biz sabah da burada olacağıq və daha geniş, daha ətraflı məlumatları sizin diqqətinizə çatdıracağıq. Hələlik bizdən bu qədər. Təşəkkürlər Ayşəm.